Zabrat, Sabunçu və Ramana qəsəbələri ərazisində avtomobil yolları əsaslı təmir ediləcək. Dövlət başçısı sərəncam imzaladı. Çində baş verən güclü zəlzələ nəticəsində ölənlərin sayı 100 nəfəri ötdü. Yola təhlükə saçanlar, narkotik maddələrin təsiri altında avtomobil idarə edənlər saxlanıldı. Qırmızı körpü gömrük postunda yaranan sıxlığa aydınlıq gətirildi. Dövlət Gömrük Komitəsinin sədri İTV Xəbərə danışdı. Astarada kənd orta məktəbində dərslər niyə dayandırıldı? Salam, xoş gördük, hörmətli tamaşaçılar. İTV Xəbər efirdədir. Studiyada Leyla Abdullayevadır. Bakı şəhəri Sabunçu rayonunun Zabrat, Sabunçu və Ramana qəsəbələri ərazisində avtomobil yolları əsaslı təmir ediləcək. Bu məqsədlə 450 min manat ayrılıb. Prezident İlham Əliyev bununla bağlı sərəncam imzalayıb. Dövlət başçısının digər sərəncamı ilə Astara rayonunun Dürüyə-Şümrüd avtomobil yolunun əsaslı təmirinə 800 min manat ayrılıb. Davam edirik. Çinin Qansu əyalətində 6,2 bal gücündə zəlzələ baş verib, nəticədə 100-dən çox insan həyatını itirib, yaralılar var. Ərazidə evlərə və infrastruktura ciddi ziyan dəyib, su və elektrik enerjisi kəsilib, yollar dağılıb. Çində dağıdıcı zəlzələ baş verib. Ölkənin şimal-qərbində, Qansu vilayətində baş verən 6,2 bal gücündə zəlzələ nəticəsində xəsarət alanlar və ölənlər var. Minlərli ev ya zədələnib, ya da ümumiyyətlə dağılıb, elektrik və rabitə xətləri sıradan çıxıb. Rəsmi mənbələrin verdiyi məlumata görə fəlakət nəticəsində xəsarət alanların sayı 536-ya çatıb, 118 nəfər ölüb. Zəlzələ barədə məlumat daxil olduqdan dərhal sonra hadisə yerinə xilasedicilər, tibbi yardım briqadaları, yanğın söndürənlər, polis cəlb olunub. Ərazidə axtarış xilasetmişləri davam etdirilir. Ölü və yaralı sayının artma ehtimalı böyükdür. Təbii fəlakətlə əlaqədar ikinci dərəcəli fövqəladə vəziyyət elan edilib. Hazırda 19 xilas etmə qrupu və 99 təcili yardım maşınının iştirakı ilə əməliyyatlar həyata keçirilir. Bütün əyalətdə tibbi personal tam səfərbər edilib. Zərər çəkənlərin müayinə və müalicəsi, psixoloji dəstəklə yanaşı suyun keyfiyyətinin yoxlanılması, baş verənlərlə bağlı maarifləndirmə işləri aparılır. Yeri gəlmişkən Çin sədri Xi Jinping insan etkisinin artmaması üçün axtarış xilasetmişlərinin sürətlə və dəqiqliklə aparılmasına göstəriş verib. Qansu vilayətində axtarış xilasetmişlərinə 3000-ə yaxın yanğın söndürən, 100-ə yaxın texnika, habelə xüsusi təlim keçmiş itlər cəlb olunub. Əsas dağıntı Qansu vilayətinin Cixişan rayonunda qeydə alınsa da, yeraltı təkanlar qonşu Çinhay vilayətində də hiss olunub. Bəzi tikililərə ziyan dəyib, binaların divarlarında çatlar əmələ gəlib. Bölgədən keçən dəmir yol xətlərində qatarların hərəkəti dayandırılıb. Yasamal rayonu Əsəd Əhmədov küçəsindəki 16 mərtəbəli yaşayış binasının zirzəmisində fəaliyyət göstərməyən və təmirsiz qeyri-yaşayış obyektində yanğın baş verib. Nəticədə gözətçi otağı və ümumi sahəsi 120 kvadrat metr olan obyektdə müxtəlif tullantılar yanıb. Hadisə yerinə yanğından mühafizə bölmələri cəlb olunub, yanğın qısa müddətdə söndürülüb, sakinlər təxliyə edilib, xəsarət alan yoxdur. Qırmızı körpü gömrük postunda yük maşınlarının keçidində sıxlıq əvvəlki günlərə nisbətən azalıb. Bunu Dövlət Gömrük Komitəsinin sədri Şahin Bağırov İTV Xəbərə özəl müsahibəsində deyib. Bildirib ki, əgər digər günlərdə hər iki tərəfdə 1500-1800-ədək maşın gömrük postunda gözləyirdisə, indi bu sayda xeyli azalma müşahidə olunur. Buraxılış qabiliyyəti günlük Azərbaycana gəlişdə 400-450, əks istiqamətdə isə 300-350 maşına çatdırılıb. Qurum rəsmisi sıxlığı il sonu yük daşımaların həcminin artması ilə əlaqələndirib. Problemin daimi həll yolunun aradan qaldırılmasına gəlincə Şahin Bağırov bu yöndə işlərin aparıldığını qeyd edib. Bilirsiniz ki, Rusiya Federasiyasında
bir neçə müddət bundan əvvəl belə sıxlıq yaranırdı və həm hökumətlərin qarışıqlı fəaliyyəti, o cümlədən gömrük xidmətlərin birgə qonşu dövlətlərindən əməkdaşlığı nəticəsində bu sıxlıq aradan qaldırılıb. Eyni zamanda biz infrastruktur imkanlarının genişləndirilməsi üzərində iş aparırıq. Gələcəkdə keçid məntəqələrində rəsmiləşdirmə müddətinin də sadələşdirilməsi məsələlərini daha da sürətlə təmin olması üzərində fikirlərimiz var və onu həyata keçirəcəyik. Ümumilikdə bu kompleks həll olunan məsələdir. Biz hesab edirik ki, Azərbaycan tərəfi tam formada nəqliyyat vasitələrinin sərhəd buraxılış məntəqələrindən keçidi üçün zəruri şəraiti yaradacaqdır. Bakının Binəqədi rayonunda iki avtomobil toqquşub, hadisə Ziya Bünyadov prospektinin köməkçi yolunda Azadlıq prospekti ilə kəsişmədə qeydə alınıb. Eyni istiqamətdə hərəkətdə olan minik avtomobillərindən birinin sürücüsü kəsişmədə digərinin hərəkət zolağına daxil olmaq istəyib. Bu zaman qəza qaçılmaz olub, hadisə nəticəsində bir nəfər xəsarət alıb, əraziyə cəlb olunan polis əməkdaşları avtomobillərin cərimə meydançasına yerləşdirilməsini təmin ediblər. Qəzanın səbəbləri araşdırılır. 35 yol nəqliyyat hadisəsi, 23 ölü, 40 yaralı. Bu, təkcə son bir həftənin statistikasıdır. Belə görünür ki, mütəmadi olaraq sürücülərə edilən çağırışlar qəzaların qarşısını ala bilmir. Yüksək sürət və ehtiyatsızlıq. Bəzən gedəcəyimiz yerə daha tez və ya vaxtında çatmaq üçün avtomobilin sürət həddini artırırıq. Bu zaman edilən kiçik bir nöqsan bizi gedəcəyimiz yerdən başqa öz həyatımızdan da edir. Amma qəzalara səbəb təkcə yüksək sürətdə deyil. Yorğun yuxulu halda nəqliyyat vasitəsinin idarə olunması, manevr qaydalarının pozulması və yol hərəkətinin ən müdafiəsiz iştirakçı olan piyadaların onlar üçün nizamlanmayan yerlərdən istifadə etdikləri üçün sonda da xoşa gəlməz hallar baş verir. Mütəxəssislər deyirlər ki, nəqliyyat vasitələrindən istifadə edərkən ara məsafəsini qorumamaq, eyni zamanda yola nasaz avtomobillə çıxmaq da qəzaları qaçılmaz edir. Bundan başqa, bəzi sürücülər xüsusi texniki vasitələr yaxınlaşdığı zaman sürət həddini azaldırlar və digər xüsusi texniki vasitəyə qədər də sürət həddini yenidən qaldırırlar və aparılan təhlillər nəticəsində görürük ki, baş verən qəzaların bir çoxu iki xüsusi texniki vasitə arasında sutkanın qaranlıq vaxtı baş verir. Bu səbəbdən Baş Dövlət Yol Polisi İdarəsi qəza hallarının minimuma endirilməsi üçün sürücülərə çağırış edir. Onlara yol hərəkəti qaydalarına ciddi riayət etmələri tövsiyə edilir. Əks halda yolda baş verə biləcək kiçik bir səhv böyük təhlükəyə yol aça bilər. Bənövşə Nazim qızı, Sərxandaş Dəmirov, İlmira Seyfəddin qızı, İTV Xəbər. Astarada şagirdlərin üzləşdiyi problemə baxanda düşünürsən ki, elm dalınca Çinə qədər getmək daha asandır, nəinki 7 kilometr uzaqlıqda yerləşən Rinə kənd məktəbinə. Yaranan vəziyyət həm də təhlükəlidir. Əməkdaşımız Rəhman Məlikovun reportajını izləyək. 16 il əvvəl tikilən Miki kənd orta məktəbində 50-dən çox şagird təhsil alır, daha doğrusu alırdı. Çünki qəzalı vəziyyətə düşən təhsil ocağında bir müddətdir ki, dərslərin keçirilməsi dayandırılıb. Təxminən oktyabr aylarında bu sözü eşidirik. Eşidirik və bunun qəzalı vəziyyətinin nə olduğunu bilmirik. Haradadır, necədir, o çöldən heç bilinmir, haradan çatdığı var, yoxdur. Bu fövqəladə hallar deyirlər, daha bu məktəbdə dərs keçmək olmaz. Qadağaya görə sakinlər övladlarının 7 kilometr aralıda yerləşən Rinə kənd orta məktəbinə göndərirlər. Deyirlər, xüsusən də qış aylarında meşə qoynunda olan bir kənddən digərinə getmək azyaşlılar üçün əsil təhlükədir. Bu şagirdləri biz buradan Rinə məktəbinə əgər göndərsək, yəni bunun qışı, yəni ki, şaxtası var, qarı var, yəni bu o maşınlar, bəli, çətinliklər yaranır, bu maşınlar buradan Rinəyə gedən deyirlər. Bizim uşaqlarımız buradan Rinəyə, məktəbə gedə bilməzlər. Bizim bu kəndimizdə, bax, evləri görürsünüz. Yəni o təpədə 4-5 dənə ev, o biri təpədə 5-10 dənə ev, yəni yuxarı təpədə 20 dənə ev, o biri mağlada 30-40 dənə ev. Biri belinə alır uşağı, biri indi nətər eləyir ki, bu oraya çatdıra bilirlər də. Valideynlər kilometrlərlə yol qət edib uşaqların həyatını təhlükəyə atmaqdansa, dərslərin məktəb binasının arxasındakı yardımçı tikilidə davam etdirməyi məqsədə uyğun sayırlar. Hansı ki, bugünə qədər məktəbin laboratoriya, idman zalı, kitabxana və hərbi dərsləri məhz elə orada təşkil edilib. Gələk əsas mətləbə. 16 ilə yaxındır ki, istismar olunan məktəb binası niyə qəzalı vəziyyətə düşüb?
Kənd sakinləri bildirirlər ki, məktəbin qəzalı vəziyyətə düşməsinin əsas səbəblərindən biri drenaj quyularının fəaliyyətsiz olmasıdır. Bu, həmin quyulardan biridir. Bu quyuların əsas iş prinsipi isə qrund sularının buradan digər istiqamətə ötürülməsini təmin etməkdir. Amma buna baxmayaraq, gördüyünüz kimi quyunun içi tullantılarla tamamilə çirkləndirilib və bu da ki, qrund sularının axınına mane olur. Drenaj quyuları qurulub, deməli, bina qəzalı vəziyyət olmamaq üçün. Su axır, gedir. İndi bilmirəm, nə tərəfsə tutulub ya nə şeydir, su gedir. Altına su gedir. Astara rayon təhsil sektorundan bildirildi ki, qəzalı məktəb söküləcək və növbəti il yeni binanın tikintisi planlaşdırılır. O vaxta qədər isə şagirdlərin Rinək kənd orta məktəbinə getməkdən başqa çıxış yolları qalmır. Təhlükəsizliyin təmin olunması üçün isə Elm və Təhsil Nazirliyi tərəfindən məktəblilərə xüsusi marşrutun ayrılması nəzərdə tutulub. Rəhman Məlikov, Aysən Ələkbərova, İTV Xəbər, Astara. Azərbaycanda boşanmaların əsas səbəbi ailədəki iqtisadi problemlərdir. Bunu Ailə, Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsinin sədri Bahar Muradova Milli Məclisdə çıxışı zamanı deyib. Boşanmaların bir çoxunun səbəbi ailədə vəziyyətlə bağlı olur, iqtisadi vəziyyətlə. Boşandıqdan sonra isə bu vəziyyət daha tamamilə kəskinləşir və bu ailələri düşdüyü vəziyyətdən çıxarmaq üçün mütləq şəkildə dövlətin dəstəyi ilə ciddi bir addımın atılmasına ehtiyac vardır. Düzgün qoyulan diaqnoz uğurlu müalicənin yarısı da deyirlər. Az yaşlının valideyni övladına qoyulan diaqnozdan narazıdır. Əməkdaşımız Hürü Əliyeva şikayətçi ana ilə həm söhbət olub. 8 yaşlı Maksud Mirzoyev yaşıtlarından fərqli olaraq məktəbə gedə bilmir. Səbəb isə onun anadan gəlmə Williams sindromundan əziyyət çəkməsidir. Valideynləri övladlarının bu xəstəliyindən 2 yaşında xəbər tutduqlarını deyirlər. Məhz bu yaşda Maksudda ürək qüsuru aşkar edilib və o əməliyyat olunub. Daha sonra isə məlum olub ki, pasiyentdə müşahidə olunan əlamətlər Williams sindromuna uyğundur. Bundan sonra ailə övladlarını ölkə xaricində də müayinə etdirmək qərarına gəliblər. Türkiyəli mütəxəssislərin diaqnozu da eyni olub. Williams sindromunun xüsusi problemləri var, fiziki qüsurları var. Yəni ki, ürək qüsuru var, böyrək qüsuru var, ağciyər qüsuru var, nə bilim, çoxlu da karlığı ola bilər, göz problemi ola bilər. Onu həmişə daimi olaraq, yəni ki, baxmaq lazımdır da həkimlərə göstərmək falan. İki saylı psixiatriya xəstəxanasında isə Maksuda autizm diaqnozu qoyulub. Valideynlər isə buna itiraz edirlər. Deyirlər ki, övladlarına əlillik dərəcəsi xəstəliyinə uyğun təyin edilməlidir. Ancaq səhv diaqnoz səbəbindən bu mümkün deyil. Valideynlər övladlarına xarici mütəxəssislər tərəfindən qoyulan diaqnozun rəsmən təsdiqlənməsini tələb edirlər. Hal-hazırda mən uşaq üçün əlillik kağızını almaq istəyirəm. Ona görə ki, bir neçə ildən artıq əskərlik söhbəti də ola bilər. Məktəbə və ya evdə təhsil almaq imkanım ola bilər. Digər hər hansı bir üstünlükləri də ola bilər. Yəni ki, nə bilim, reabilitasiya mərkəzlərinə müraciət eləyə bilərəm falan. Kağızları da, yəni ki, aşkarlanan, təsdiqlənən sindromu kağızını göstərəndə tanımırlar. Gülməli də olsa elə bil alınır ki, nə verirlər götür də. Yəni, amma bu belə deyil axı. Məsələ ilə bağlı Səhiyyə Nazirliyi ilə əlaqə saxladıq. Bildirdilər ki, Maksud bu ilin dekabrın 12-sində 2 saylı psixiatriya xəstəxanasına qəbul edilib. Azyaşlı həkim psixiatr komissiyasından keçib. Müayinə zamanı Williams sindromuna aid genetik müayinənin cavabı təqdim edilib. Bu sindrom zamanı fiziki əlamətlərlə yanaşı əsasən intellektin enməsi və eyni zamanda ünsiyyətdə verbal daxil olma əlamətləri müşahidə olunur. Psixoloq tərəfindən intellekt səviyyəsinin aşağı olması təsdiqlənib. Eyni zamanda müayinə müddətində xəstədə autizm spektr pozuntusuna aid əlamətlər, səmərəli verbal və göz kontaktına qoşulmaması, stereotip hərəkətlər, nitq qüsuru və s. da müşahidə edilib. Xəstənin vəziyyətinin ətraflı araşdırılması üçün gündüz stasionarı şəraitində müayinə olunması məqsəd uyğun hesab edilib. Səhiyyə Nazirliyindən onu da bildirdilər ki, vətəndaş hər hansı bir tibb müəssisəsindən və ya həkimdən şikayətçidirsə, məhkəməyə müraciət etmək hüququndan istifadə edə bilər. Hürü Əliyeva, Zaur Ağamir, İTV Xəbər. Bakı metrosunda qatarlar arasında intervalın bir qədər də azaldılması üçün addımlar atılacaq. Bunu Rəqəmsal İnkişaf və Nəqliyyat Nazirinin müavini Rəhman Hümmətov deyib. Nazir müavini yeni vaqonların alınması ilə bağlı məsələyə də münasibət bildirib.
Bu bir neçə texniki dəyişikliklər hesabına, yəni siz qeyd etdiyiniz kimi yeni metro stansiyalarını demirik, biz hətta mövcud imkanlarla müəyyən dəyişikliklər hesabına buna nail olunması mümkündür. Yeni vaqonların alınması baş verir. Biz yəqin ki, növbəti illərdə də bunun şahidi olasıq. Yeni vaqonların alınması və köhnə istismar müddəti artıq başa çatmaq üzrə olan vaqonların dəyişilməsi baş verəsidir. Son 24 saat ərzində Qəzzada 151 nəfər ölüb, bu barədə Anklavın Səhiyyə Nazirliyi məlumat yayıb. Bura İsrail ordusunun Qəzza zolağının şimalında atəşə tutduğu Cəbəliyə qaçqın düşərgəsində ölənlər də daxildir. İsrail ordusunun sözçüsü Daniel Hagari isə Həmas tərəfindən saxlanılan yaşlı girovların son görüntüsünü cinayətkar terror videosu kimi xarakterizə edib. Bu arada İsraildə səfərdə olan ABŞ-nin müdafiə naziri Lloyd Austin həmkarı Yoav Qalantla birgə mətbuat konferansı keçirib, Pentagon rəhbəri ölkəsinin Həmasa qarşı əməliyyatda İsrailə dəstəyini davam etdirəcəyini vurğulayıb. İsrailin müdafiə naziri Yoav Qalant isə Həmasa qarşı əməliyyat tədbirlərinin bütün məqsədlərə tam nail olunana qədər davam edəcəyini bildirib. Şimali Koreya televiziyası ölkənin son raket buraxılışının videosunu nümayiş etdirib, nəhəng qitələr arası ballistik raket ölkə lideri Kim Chen In, həyat yoldaşı və qızının iştirakı ilə açıqlanmayan yerdən havaya qalxıb. Ölkə lideri bildirib ki, düşmənlərin hərbi təhdidlərini heç vaxt nəzərdən qaçırmayacaq və onlara daha güclü şəkildə müqavimət göstərəcək. Avropa İttifaqı Rusiyaya qarşı 12-ci sanksiya paketini qəbul edib. Almaz paketi adlandırılan yeni sanksiyalar yanvarın 1-dən etibarən Rusiyadan almazın birbaşa və ya dolayı yolla idxalına, köçürülməsinə qadağa qoyur. Qadağa Rusiya mənşəli və ya Rusiya ərazisindən tranzit yolu ilə 3-cü ölkələrdə emal olunmuş qiymətli daşlara şamil ediləcək. Ümumilikdə siyahiyə 61 nəfər, o cümlədən 86 şirkət və təşkilat daxil edilib. Paragvayın Takumbu həbsxanasında məhbuslardan birinin digər cəza çəkmə müəssisəsinə köçürülməsi zamanı ixtişaş yaşanıb. Hadisə nəticəsində biri polis olmaqla azı 10 nəfər öldürülüb, 36 hüquq mühafizə orqanı əməkdaşı yaralanıb. Bu barədə ölkənin hakimiyyət orqanları xəbər yayıb. Əməliyyat nəticəsində həbsxanada cinayətkar şəbəkə yaratmaqda ittiham edilən narkotik kartelin lideri başqa cəza çəkmə müəssisəsinə köçürülüb. Qeyd edək ki, Takumbu həbsxanası 10 illiklər ərzində cinayətkar qrupların hücumlar planlaşdırdığı və narkotik vasitələrin paylandığı mərkəzə çevrilib. Rumıniyanın mərkəzində internat məktəbində divarlardan biri uçub, hadisə nəticəsində bir nəfər ölüb, 3 nəfər yaralanıb, əraziyə təcili yardım briqadaları cəlb edilib. Rumıniya prezidenti Klaus Johannes faciə nəticəsində həlak olanların ailələrinə başsağlığı verib. ITV xəbərə baxırsınız. COP29-un Azərbaycanda keçirilməsi əlamətdar hadisədir və çox böyük əhəmiyyət kəsb edir. Bunun BMT üçün də çox böyük əhəmiyyəti var. Bu sözləri BMT baş katibinin sözçüsü Stefan Dujarik Azərbaycanın BMT ilə əməkdaşlığı barədə reportun ABŞ bürosunun suallarını cavablandırarkən deyib. O həmçinin Ermənistanın Azərbaycanda törətdiyi mina terroru barədə də danışıb. Şəxsən mən keçmiş bir jurnalist kimi 10 illik təcrübəmlə jurnalistlərin orada baş verənləri göstərməsi üçün hansı riskləri göz önünə aldıqlarını bilirəm. Müharibələrdən sonra qalan minalar həqiqətən də bugün sahib olduğumuz ən məkirli və qəddar silahlardan biridir. Çünki onların tamamilə təmizlənməsi üçün bizə 10 illiklər lazımdır. Dünyanın hər yerində minalardan əziyyət çəkən üz dövlətlərlə işləmək və mina təmizləmə səylərinə kömək etmək üçün BMT-nin mina fəaliyyəti xidməti aktiv şəkildə fəaliyyət göstərir. BMT-nin mina fəaliyyəti xidməti vasitəsilə Azərbaycan hökumətinin mina təmizləmə fəaliyyətlərini uzun müddətdir dəstəkləyir və biz bunu bu və ya digər şəkildə bacardığımız qədər davam etdirəcəyik.
İşğaldan azad olunan torpaqlarımız öz köhnə sakinlərinə qucaq açmağa davam edir. Bu dəfə söhbət milli sərvətimiz hesab olunan ceyranlardan gedir. İşğaldan azad edilən ərazilərdə digər heyvanların da sayı artırılacaq. Yaxın vaxtlarda 10 başdan çox ceyran tarixi məskunlaşdıqları ərazilərə köçürüləcək. Şirvan Milli Parkından tutulan həmin heyvanlar hazırda xüsusi saxlanış yerində saxlanılır. Gürcüstan Respublikasında normal sayda ceyranlar artıb. Acınqax rayonu, Acınaxır düzü, Ceyran çol deyilir ki, yəni orada da demək olar ki, tam olaraq normal artım müşahidə olunur və 200 başdan çox ceyran da vardır. Ağcür Milli Parkına reintroduksiya olunub, Abşeron Milli Parkına, Samux rayonuna, Çorçay Tövlət Təbiət Qoruğuna və bu hal-hazırda da bu layihələr davam edir. 2010-cu ildən etibarən Ekologiya və Təbii Sərvətlər Nazirliyi və İdeya Kampaniyası, eləcə də Ümumdünya Vəhşi Təbiəti Mühafizə Fondunun dəstəyi ilə Azərbaycan Respublikası ərazisində ceyranların mühafizəsi, reintroduksiyası və tarixi arealının yenidən bərpa olunması layihəsinə start verilib. Layihə çərçivəsində son 13 ildə Şirvan Milli Parkından tutulan 346 baş ceyran müxtəlif ərazilərə buraxılıb. 44 günlük vətən müharibəsində torpaqlarımız azad olunduqdan sonra məhv edilən təbiəti yenidən bərpa etmək məqsədi ilə ötən il Cəbrayıl rayonuna 33 baş ceyran buraxılıb. Şirvan Milli Parkının populyasiyası, ceyran populyasiyası 70-60 baş ceyranla artıb. Yəni hal-hazırda təxminən 7000-ə yaxın baş ceyran var. Biz digər ərazilərə bunların reintroduksiyasını həyata keçiririk ki, gələcəyində hər hansısa təbii fəlakət, hər hansısa bir xəstəlik olduqda, milli parkda ceyranların sayında kəskin azalma olduqda biz digər ərazilərdən yenə də təbiəti bərpa etmək üçün ceyranlar gətirə bilək. Gələcəkdə işğaldan azad edilən ərazilərdə ceyranların, eləcə də digər heyvanların sayının artırılması istiqamətində işlər davam etdiriləcək. Təyyar Nəsirli, Samir Qubadov, Aysən Ələkbərova, İTV Xəbər, Salyan. Buenos Aires-dəki binalardan birinin üzərində Lionel Messi'nin təsviri yaradılıb. Azarkeşlərin təsvirə reaksiyasını şərhsiz təqdim edirik. Bu qədər hörmətli tamaşaçılar, İTV Xəbərin növbəti buraxılışı saat 18-də efirdə olacaq. Diqqətdən qaçırmayın.